Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin və bihi nəsta'in. Salam, hörmətli və əziz Hadi TV izləyiciləri. Sizləri buradan salamlayıram. Və biz yeni bir verilişlə sizin xidmətinizə gəlmişik. Və bu veriliş ədəbiyyatla bağlıdır, irfan ədəbiyyatı ilə bağlıdır. Verilişimizin adı Şərq ədəbiyyatı və ilahi mərifət olacaq. Və bu verilişdə biz Şərq ədəbiyyatı incilərinə müraciət edəcəyik və dahi ədiblərdən misallar çəkəcəyik inşallah. Və verilişin qurulmasının məqsədi Şərq ədəbiyyatında ilahi mövzuları tamaşaçılarımızın diqqətinə çatdırmaq olacaq. Çünki ilahi mövzular klassik Şərq ədəbiyyatının əsasını təşkil edir. Çünki Şərq ədəbiyyatı da ədiblərimiz daim dini mövzulardan öz şeirlərində, öz qəzəllərində, öz qəsidələrində və hikmətli nəsihətlərində dini mövzulardan çox istifadə etmişlər və dini mövzuların inkişaf etməsində və irfanın yaranmasında və inkişaf etməsində mənəvi və əxlaqi mövzuların çatdırılmasında təbii ki, ədəbiyyatımızın və ədiblərimizin çox böyük rolu vardır. Və Şərq ədəbiyyatı bir neçə qola bölünür. Klassik Şərq ədəbiyyatı, bir dəstə ədibləri biz həkim adlandırırıq. Məsələn, Nizami kimi şəxsiyyətləri, bunlar həkim adlanırlar. Və yaxud da ki, Firdovsi, Əbülqasım Firdovsi, yəni həkim Firdovsi deyilir. Çünki Nizaminin və Firdovsinin əsərlərində daha çox hikmət, daha çox əqli mövzular önə çəkilir, fəlsəfi mövzular önə çəkilir. Yəni, İslamda olan, dinimizdə olan əqidəvi məsələlər izah olunur, əxlaqi mövzular izah olunur və bəzi ədibləri biz aşiqana şairlər adlandırırıq. Məsələn, Sədi Şirazini biz misal çəkmək olar. Yəni, artıq buradakı eşq, yəni anladığımız mənada olan eşq deyildir. Eşqin özü də iki cəhəti vardır. Yəni, dünyəvi eşq vardır, yəni şeiriyyatda və səmavi eşq vardır. Yəni, əgər biz cahiliyyə dönəminin şairlərini ələ alsaq, yəni İslamdan öncə ərəb şeiriyyatına baxsaq, orada eşq vardır, amma eşq zəminidir, yəni dünyəvi eşqdir. Yəni, insanın insana olan eşqidir, qadına olan eşq tərənnüm olunub. Amma, İslamdan sonra, yəni irfan ədəbiyyatında, Şərq ədəbiyyatında, məsələn, Sədi Şirazi kimi ədiblərin biz simasında artıq eşqin başqa bir növünü görürük. Bu, yəni artıq ilahi eşq adlanır, səmavi eşq adlanır. Artıq burada Sədidəki olan eşq, bəndənin Allaha olan məhəbbəti və Allaha olan eşqi önə çəkilir. Yəni, artıq aşiq ilə məşuq deyildiyi zaman, o bədii ifadələr işləndiyi zaman, artıq onun insanlar arasındakı olan düşündükləri məna yox, artıq irfan ədəbiyyatındakı məna anlaşılır və təsəvvür olunur. Və təbii ki, bu mənalar Qurandan qaynaqlanır. Yəni, o ədiblər dövrünün həkimləri olduğu üçün, dövrünün ümumiyyətlə kəlam alimləri olduğu üçün, dövrünün dini elmlərinə sahib olan insanlar olduqları üçün, onlar bu mənaları Qurandan əxz ediblər və götürüblər. Çünki Quranda eşq ifadəsi olmasa da, amma başqa bir kəlmə ilə Allah-u Teala, yəni bəndənin Allaha olan, möminin Allaha olan eşqindən danışır. Və bu ayəni biz diqqətə çəkə bilərik ki, Allah deyir ki, وَالَّذِينَ آمَنُوا أَشَدُّ حُبًّا لِلَّهِ. Yəni, iman gətirənlər şiddətli bir sevgi ilə Allaha bağlanırlar, yəni Allaha aşiq olurlar və bu eşqi də şairlərimiz öz qəzəllərində tərənnüm ediblər və insana çatdırmaq istəyiblər ki, əsas insanın
deməli, əsas vücudu onun mənəvi vücududur, ruhi vücududur. İnsan ruhu da Allaha aşiq olduğu zaman həqiqi məşuqa yetişmiş olur, həqiqi deməli sevgiliyə yetişmiş olur və bu da yəni Sədinin şeirlərində biz bunu daha çox görürük ki, yəni oradakı eşq ilahi eşqin tərənnüm olunmasıdır. Sonra yəni ədiblərimizin biz deməli qəzəllərində, nəzm əsərlərində biz irfanı, mərifəti biz görürük. Yəni ilahi mərifəti biz görürük. Yəni bir ilahi eşq vardır, bir də ilahi mərifət. İrfan artıq qabarıq şəkildə özünü göstərir. Məsələn, biz burada həkim sənayidən danışdığımız zaman artıq orada biz ilahi mərifətin dərəcələrini görmüş oluruq. İrfanın dərinliklərini görmüş oluruq. Tohidə yetişmək. Yəni irfan ədəbiyyatında tohid çox önəmlidir. Yəni şəxsin irfanda gedib tohidə yetişməsi, yəni əxlaq mərhələsinə keçməsi və irfan mərhələsinə qədəm basmasıdır. Yəni biz 3 mərhələ keçirik: şəriət, təriqət və həqiqət. Təbii ki, bunlar bu 3 mərhələnin üçü də irfanda izah olunmuşdur, amma mənbəyi yəni Quran və Peyğəmbər sünnəsidir. Çünki deməli ariflərə görə Peyğəmbərin sözləri və Quranın ayələri, şəri hökmlər şəriət mərhələsini təşkil edir. Amma Peyğəmbərin deməli əməlləri və hərəkətləri təriqətdir. Yəni ariflərə görə, yəni Allahu Teala Qurani-Kərimdə bəzi insanların əməllərini nümunə olaraq göstərir. Ləqəd kana lakum fi Rasulillahi usbatun hasanatun limen kana yercullah vel yevmil axir. Allahu Teala peyğəmbəri misal çəkərək buyurur ki, Allah Rəsulunun həyatında sizin üçün çox böyük örnəklər, axirətə və Allaha iman gətirənlər üçün çox gözəl nümunələr vardır. Deməli, bu təriqəti bizim üçün formalaşdırır. Biz necə Allaha doğru getməliyik. Yəni, şəriət Peyğəmbərin və Allahın sözü əsasında formalaşır. Bunlar yəni əmrlərdən və qadağalardan ibarətdir. Yəni, insan şəriət mərhələsində qalmamalıdır. Yəni, həqiqi ariflərə görə insan şəriət mərhələsində qalmamalıdır. Fəqət qadağalardan çəkilir və əmrləri, yəni şəri hökmləri yerinə yetirmək bizim vəzifəmiz deyil. Həm də bir yol tutmaq lazımdır. Bir təriqət bizim üçün olmalıdır. Orada da biz yəni övliyaların həyat tərzinə müraciət etməliyik, vəlilərin həyat tərzinə müraciət etməliyik və övliyaların və vəlilərin həyat tərzinə müraciət etdiyimiz zamanda ilk örnək olaraq bizə Peyğəmbərdir. Allah Rəsulunu Allah-u Teala Qurani-Kərimdə örnək olaraq bizə göstərir. Ondan sonra yəni ilahi şəxsiyyətlərdir, ilahi övliyalardır və onlar yəni Əhl-i Beyt imamları xüsusi olaraq yəni burada zikr etmək lazımdır ki, yəni bizim ilahi mərifətə yetişməyimizdə, yəni Həzrəti Əli əleyhissalamın yoluna müraciət etməyimiz, ondan sonra gələn Əhl-i Beyt imamlarının yoluna müraciət etməyimiz lazımdır təriqət mənasında. Yəni onların əməlləri, onların əxlaqı, onların hərəkətləri bir örnək olmalıdır, bir nümunə olmalıdır. Necə ki, Peyğəmbərin və Əhl-i Beyt imamlarının əməlləri, onların getdiyi yol, yəni şairlərimiz üçün, ədiblərimiz üçün bir örnək olmuşdur. Yəni Sədi Şirazinin əgər biz hikmət xəzinəsi olan qəzəllərinə müraciət etsək və yaxud da ki, Muhammed Füzulinin irfani qəzəllərinə biz müraciət etsək, biz görərik ki, yəni Muhammed Füzulinin şeirlərində onun ilham aldığı, ilham aldığı şəxsiyyətlərin başında Peyğəmbərlər dayanır. Yəni orada Həzrəti Muhammed, Həzrəti İbrahim, Həzrəti İsmaildən çox deməli misallar çəkir o şeirlərdə Muhammed Füzuli və onları özünə örnək qəbul edir. Ondan sonra Əhl-i Beyt imamlarını örnək qəbul edir. Təriqətə gedib, təriqət məsələlərində onları örnək götürür özünə. Ondan sonra yəni övliyalar gəlir və o övliyaların həyat tərzindən də istifadə edir. Deməli, təriqət çox önəmlidir. Şərq ədəbiyyatında da bu çox deməli önə çəkilən məsələlərdən biridir. Sonra üçüncü mərhələ gəlir, yəni irfan ədəbiyyatında həqiqət mərhələsinə qədəm basmaq. Bu özü də yəni qərib görünməməlidir. Yəni biz bunlara bu ifadələrdən, bu deməli kəlmələrdən çəkinmək lazım deyil. Bu özü də Qurandan və Peyğəmbərin sünnəsindən götürülmüş bir mövzudur, götürülmüş bir mənadır. Çünki biz
həqiqət dediyimiz zaman artıq Peyğəmbərin nə sözü, nə də əməli nəzərdə tutulur. Bəlkə həqiqət dediyimiz zaman Peyğəmbərin görməsi, Peyğəmbərin yetişməsi, Peyğəmbərin yəni o ən uca məqama çatması nəzərdə tutulur ki, əgər Nəcm surəsini yəni biz əvvəldən axıra qədər izah etsək, biz ümumiyyətlə Peyğəmbərin həqiqətə yetişdiyini, biz Peyğəmbərin məqsədə çatdığını görərik və Allahu Teala Peyğəmbərin necə haqqa və həqiqətə və məqsədə qovuşduğunu orada bəyan edir. Lakin bizim mövzumuz ayələrin təfsiri mövzusu olmadığı üçün biz ötəri olaraq bu deməli misalları vururuq ki, əgər deməli tamaşaçılarımız bu məsələlərlə maraqlansalar və bu Nəcm surəsinin təfsirinə baxa bilərlər, orada ma kəzəbəl fuadu ma ra'a, Peyğəmbərin qəlbinin gördüyünü Peyğəmbər inkar etmədi. Yəni Peyğəmbərin bəsirəti vardır. O bəsirəti ilə bəzi həqiqətləri gördü. Deməli övliyaların o görgü dediyi məna, yəni görmək, qəlbin görməsi, bəsirətin görməsi fəqət iddia deyildir. Deməli bir həqiqətdir və ilk bu həqiqətin də ilk yolçusu, öndəri Həzrəti Rəsul-i Əkrəmdir, Peyğəmbərlərdir. Ondan sonra Əhl-i Beyt imamları gəlir. Deməli, 3 mərhələ ki, şərq ədəbiyyatında, irfanda izah olunur. Şəriət mərhələsi, təriqət mərhələsi və həqiqət mərhələsi. Bunun üçünün də biz Qur'andan deməli götürüldüyünü, Peyğəmbərin sünnəsindən və Əhl-i Beyt imamlarının bəyanatından götürüldüyünü biz görmüş olarıq. Hətta biz bütün irfani şeirlərdə olan o irfani mənaların hamısının əslində Əhl-i Beyt imamlarının bəyanatlarında görmək mümkündür. Yəni təvhidə yetişmək, bəndənin Allahdan başqasını görməməsi, elə bir məqama gəlib çatması ki, əslən məxluqa diqqət yetirməməsi, Allahdan başqa heç bir varlığı qəbul etməməsi, varlığı fəqət Allah olaraq qəbul etməsi, yəni özünü Allah qarşısında heç zənn etməsi, biz bunu fəqət irfan ədəbiyyatında, fəqət yəni təsəvvüf məktəbində görmürük. Bəli, təsəvvüf məktəbin 2 cəhəti vardır. Yəni təsəvvüf məktəbi vardır ki, sırf yəni Qur'an və Əhl-i Beyt məktəbi əsasında formalaşıb və bu lazımdır. Biz buna ilahi övliyalar deyirik, ilahi şəxsiyyətlər deyirik. Məsələn, tarixdən də misal vurmaq olar bunlara. Məsələn, Əbdülqadir Geylani çox böyük deməli mütəsəvvif olubdur, arif olubdur. Amma Qur'ana və sünnəyə, Peyğəmbər sünnəsinə həddən artıq bağlı olan biri olmuşdur. Seyyid Heydər Amuli, yəni Əhl-i Beyt aşıqı olan bir arif olmuşdur, övliya olmuşdur. Təbii ki, təsəvvüf məktəbində sapmalar da olmuşdur, yəni azğınlıqlar da olmuşdur. Onlar ki, yəni Qur'andan və sünnədən, Peyğəmbər Əhl-i Beytin yolundan kənar bir yol izləyərək, yəni batil bir deməli təriqətlər formalaşdırıblar. Bunlar da olmuşdur, amma yəni insan deməli ilahi məktəbləri, ilahi şəxsiyyətlərin fikirlərini doğru və düzgün dərk edərsə, o zaman ariflərdən də, yəni və ədiblərdən də doğruca yararlana bilər. Ona görə də biz bu təyin etdiyimiz verilişdə inşallah yəni hər ədibdən qəzəllər seçmişik və onları yəni silsilə olaraq inşallah xidmətinizə təqdim edəcəyik. Və ilk deməli şair, ədib də biz Sədi Şirazini seçmişik. Çünki Sədi Şirazinin çox önəmli yeri vardır irfan ədəbiyyatında və onun çox güclü, böyük əsərləri vardır, Bustan, Gülüstan. Amma biz bu verilişimizdə inşallah və Teala Sədinin bəzi seçilmiş qəzəllərindən istifadə edəcəyik və ilk qəzəli ki, istifadə edəcəyimiz ilk qəzəl də yəni Sədinin adəmiyyət, insanın çatacağı o uca məqamlar haqqında bəyan etdiyi qəzəl olacaq ki, onu inşallah xidmətinizə çatdıracaq. Verilişimizin vaxtı sona çatdı. Təşəkkürümüzü bildiririk və gələn verilişlərdə inşallah Sədi Şirazinin Adəmiyyət qəzəlinin izahını verəcək inşallah.